Bizim ümumilikdə demək olar bütün sanatoriyalarımızda tam yenidən qurma işləri aparıldı. Bura Bilgə Kardiologiya sanatoriyası, Abşeron Mədə-Bağırsaq sanatoriyası, Günəşli Nevroloji sanatoriyası, Şıx Dayaq Hərəkət Sistemləri üzrə sanatoriya, Buzovna Fizioterapiya Mərkəzi, Miras İstirahət Mərkəzimiz, bütün bu otel və sanatoriyalarımızda tam əsaslı yenidən qurma şəraiti yaradılıb və ən müasir avadanlıqlar gətirilib. Paralel bütün əməkdaşlarımız həm sertifikasiyadan keçirilir, sonra onların monitorinqləri, təlimləri aparılır ki, bu xidmət səviyyəsi maksimum səviyyəyə qədər yüksəlsin. Elə ona görə də vətəndaşlarımızın müalicə xüsusilə yollayışlarından istifadə eləmək istəyirlərsə, elə bu aylarda müraciət eləməklərini tövsiyə edirəm onlara. Sadəcə yollayışı almaq şansının artması üçün yox. Çünki yayda dediyim kimi konkurs yüksək olur. Həm də müalicə üçün ən uyğun vaxtın yaz və payız olmağını nəzərə almağını istəyirəm. Çox sağ olun. Çünki bir çox prosedurlar yayda istinin səbəbindən vətəndaşın narahatçılıq yarada bilər. Amma məhz bu səbəbdən qan dövranı və sair bu kimi məsələlər yaz və payız aylarında daha özünü qabarıq formada göstərir. Çox sağ olun.